Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan tam mərkəzindəki və Sahil Məktəbinin yaxınlığında sizə yeni bir mənzil təqdim edəcəm. Əsasən də alıb kirayə vermək istəyənlər və yaxud da alıb dərhal köçmək istəyənlər, aldığı gündən elə qazanc əldə etmək istəyənlər bu videonu izləsin. Çünki bu ev tam sizə uyğundur. Aldığınız gündən, məsələn bu gün alqı-satqı elədik, bu gündən siz pul qazanmağa, vəsait qazanmağa başlayırsınız. Niyə? Mənzilimiz tam əşyalıdır və boş vəziyyətdədir. Heç kim yaşamır mənzildə. Heç bir deməli əskiyi yoxdur. Hətta artığı var ki, əskiyi yoxdur. Bax belə bir mətbəxi var. Hörmətli izləyicilər, Xırdalan tam mərkəzində kupçalı mənzil. Mətbəx bütün texniki avadanlıqlarla tam təchiz olunmuş vəziyyətdə. Aspiratoru, qaz sobası, soyuducusu, paltar yuyanı, stol stulu, eyvan sahəsində kombisi tam hazır vəziyyətdə. Yəni aldığınız gündən mənzildə qazanc əldə edəcəksiniz. Qiyməti də çox münasib, cəmi 65 min manata satılır. Hamam otağıdır, görürsünüz, tam təchizatlıdır. Yəni heç bir artığı, əskiyi yoxdur. Hamam otağıdır. Burada isə yerləşir mənzilimizin deməli yataq otağı. Aldığınız gündən rahatlıqla 350 manata kirayə verə bilərsiniz. Bu evi bütün əşyaları ilə birlikdə satılır. Açar təhvil verilir, yəni alıcıya heç bir xərci yoxdur. Ki 65 mindir, 35 kvadrat metrdir. 65 minə bütün mebel və texnikası ilə birlikdə satılır. Xırdalan mərkəzində yerləşir. Bir daha vurğulayım, 2 və 9 saylı məktəbin yaxınlığında, Misir parkına yaxın, McDonald's-a 500 metr məsafədə. Almağa tələsin, daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağlıq olsun. Yenidən görüşərik. Hələlik.